İndi isə biz Lenormand'ın özü ilə bağlı, yəni François Lenormand'ın özü ilə bağlı onun fikirlərini diqqətinizə çatdırmaq istəyirəm. Bu məlumat, yəni Məhəmməd Əmin Rəssadənin dediyi bu məlumat 1868-ci ildə Parisdə çap olunan Qədim Şərq Tarixi dərslik kitabındandır. Yəni həmin Lenormand'ın kitabındandır. Onun Ari və Turanlı sülalələri. Ari və Turanlı sülalələrdən söhbət edir gördüyünüz kimi. Bölümündə daha geniş şəkildə əks etdirilir. Müəllif, yəni François Lenormand konkret olaraq göstərir. Media yaradılış kitabında, yəni xristiyanların dini kitabı nəzərdə tutulur. Kitabında Magog nəsli kimi göstərilən Turan və ya Tatar Fin nəsilləri üstün gəldi mediada. Yəni burada François Lenormand bu əsərində 1868-ci ildə çap elədiyi Fransada bu əsərində göstərir ki, Turan içərisində gedən mübarizənin içərisində onların dini kitablarından Magog, yəni Magog Türk xalqlarının, yəni xristiyan mənbələrində, Türk xalqlarının, həm də Yəhudi mənbələrində, Türk xalqlarının əcdadlarına verilən adlardan biridir Magog. Magog adlandırılan Türk, Turan, indiki o dövrün müasir dilində Tatar adlı soylara məxsusdur. Mediada onlar üstünlük kazandılar deyə fikrini səsləndirir. Media daha çox təsəvvür edildiyi kimi Hind-Avropa irqi tərəfindən məskunlaşmamışdı. Hind-Avropa deyirlər, İran deyirlər. Əksinə, əhalisinin əksəriyyəti o zaman da, bugün də Böyük Turan ailəsinə mənsub idi. O zaman da, bu zaman da 19-cu əsrdə deyir. Həmin o eradan əvvəl 1-ci minillikdə deyir ki, Madai Medianın dövründə Turan elinə mənsub idi, Türkiyə mənsub idi. Ölkə əhalisinin həmişə bizim dövrümüzə qədər də Tatar Fin irqinə mənsub olduğunun sübutu kifayət qədərdir. Lenormand bunu deyir, həmin əsərində 1868-ci ildə səhifə 400-cü səhifədə deyir. Yəni, bax, bu istinad elədiyi Məhəmməd Əmin Rəssadənin istinad elədiyi fikirdir və bu fikri də biz kökünə getdik, orada François Lenormand'ın öz dilindən qoyuruq ki, aydın şəkildə göstərir ki, bu ölkənin ərazisi, Madanın ərazisi, Midiyanın ərazisində yaşayan əhalinin böyük əksəriyyəti Turan və Türklərdən ibarətdir. Kökümüz oradan gəlir. Digər tərəfdən davam edirik fikrimizi. François Lenormand Zərdüştlüylə bağlı fikrini deyir. Onunla bağlı mübahisəli məsələlərdir. Onu gördük, Fransız bir tərəf bir müəllifdir və bu əsərində göstərir, yəni həmin 400-cü səhifədə ki, burada Zərdüştlük yeni formalaşırdı. Zərdüştlük Turan yerli əhali tərəfindən formalaşdırılırdı. Amma əhalinin bir qismi əvvəlki dininə sadiq qalmışdı. Əvvəlki dini ilə Zərdüştlük dininin arasında mübarizə davam edirdi və bu mübarizəni əks elətdirir ki, əvvəlki Turanlılar, Türklər əvvəlki dinlərindən, ideologiyalarını əl çəkmək istəmirdilər, amma eyni zamanda o Türklərin bir hissəsi, Turanların bir hissəsi yeni bir dini, Zərdüştlüyü formalaşdı. Yəni, Zərdüştlük özü də həmin sülalənin, həmin nəslin, həmin irqin, həmin millətin nümayəndəsi, yəni Türk Turanların nümayəndəsidir. Yəni, bax, bu da Zərdüştün irqi mənsubiyyətinin, etnik mənsubiyyəti ilə bağlıdır. Müəllif François Lenormand fikrini maraqlı faktlarla davam etdirir. Turanlılar Dərzə çayının aşağı axırında sol sahilində yerləşən Susiyanı və ya Sisiyanı deyilir. Əhalisinin ərazisidir Susiyanı və ya Sisiyanı. Əhəmiyyətli bir hissəsini təşkil edirdilər və uzun müddət onların dili burada üstünlük təşkil etdi. Susiyanı və yaxud Sisiyanı. Tarixdə bu ad qəbul olunur, ərazi kimi qəbul olunur, həmin ərazidə elamlar yaşayıblar. Uzun müddət belə tarixdə qəbul olunur. Elamların özlərinin mənsubiyyəti ilə bağlı, etnik mənsubiyyəti ilə mübahisələr gedir. Amma göstərir ki, bu ərazidə, yəni Dərzə çayının aşağı axarında, sol tərəfində Susiyanı və ya Sisiyanı deyilən ərazidə həmin Turanlılar uzun müddət yaşayırdı və indi həmin ərazi indiki İran deyilən ölkənin Xuzistan əyalətinin əsas hissəsidir. Bu günləri həmin əyalətdə, Xuzistan əyalətində Lurlar yaşayır, onlar Farslara yaxındılar. Farsların özləri yaşayır, Fars birbaşa aid olanlar. Ərəblər yaşayır, eyni zamanda onların içərisində yaşayanların xalqlardan biri də Azərbaycan Türk qoluna mənsub olan Qaşqaylardır. Qaşqaylar tayfası. Türk
Onların dili də Azərbaycan türkçəsinin üst-üstə düşür. Eyni zamanda onların mədəniyyəti də, musiqisi də, adət-ənənəsi də Azərbaycan türklərinin üstə düşür. Və bu günləri dünyanın bütün tarixçəsi qəbul edirlər ki, həmin Qaşqaylar bu ərazidə minilliklər bundan əvvəl yaşayıblar. Ən azından eradan əvvəl 3-cü, 2-ci minillikdə burada yaşayıblar. Yəni bu onu göstərir ki, həmin o Turanlı Maday Midiya dövründə deyilən Turanlıların nəslindən gələndir bu Qaşqaylar. Bir mənalı şəkildə. Bu günlərdə həmin o dillərini saxlayıblar. Bax, söhbətin, mahiyyətin kökünü həm də bu dayanır.